Bura getməliyəm, bura getməliyəm. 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 Adam var, bura getməliyəm. Məcburi köçkünlər komitəsinin qəbul günüdür və siz qəbula gəlmisiniz. Problemlər nədən ibarətdir, nəyə görə gəlmisiniz, səbəblər nədir? Bizim bura gəlməyimizdə səbəb öz evimizi tələb eləməyimizdir. 27 ildir Qaraçuxur qəsəb, Suraxan rayonu Qaraçuxur qəsəbəsi 40-42/60 bina 45. Oradan bu bina, bu sakinlərə ələgərsdə gəlir, ev alıblar. Bugünkü gündə heç bir vətəndaş orada yaşamır, həmin bina qaçqınlar tərəfindən zəbt olunub. Oktyabrdan bura haradasa 200-dən çox məktub yazmışıq, prezident aparatında qəbulda olmuşuq, nazirlər kabinetində, deputatla görüşmüşük, Fərəc Quliyevlə, dəfələrlə Rövşən müəllimin qəbulunda olmuşuq. Şəxsən mən özüm kollektiv adından 6 dəfə Rövşən müəllimin qəbulunda olmuşam. Rövşən müəllim bizə deyir ki, bu iş mərhələli şəkildə düzələcəkdir. Ancaq dövlət proqramında var ki, dövlət proqramında əlavələr. Rövşən müəllim gəlir bizə göstərir 298 saylı fərmanı ki, qaçqınlar toxunulmazdır. Onları çıxarmaq olmaz. 2011-ci ildə 11 fevral 1346 saylı fərmanda 1.4 bəndində əlavədə var ki, 2012-dən 2014-cü ilə qədər Bakıda, Sumqayıtda, Abşeron şəhərində yüksək mərtəbəli evlər tikiləcək. Zəbt olunmuş evlərdən 5445 nəfərdən ibarət 1210 ailə köçürüləcək. Hətta bunu Rövşən müəllimgil özləri də məktublarında qeyd eləyiblər. Həmin onu ki, cavab olaraq onlar. Mən Nazirlər Kabinetində olmuşam, Hacıbala Abtalıbovun qəbulunda. Oradan mənim ərzəmi bura göndəriblər, mənim özümü də tapşırıblar. Rövşən müəllim mənə deyir ki, mən deyir sizi qəbul eləmirəmmi, şikayətə gedirsiniz. Mən onun qəbulunu neynirəm, boş-boş qəbulu. Yəni, əgər bir tədbir görülmürsə, tədbir görülmürsə mənə boş qəbullar ehtiyac deyil. O, mən o qəbula gedirəmsə, orada bir nəticə yoxdursa, sonra getməyin mənası yoxdur. Bugünkü günü bu qədər remont eləyiblər içərini. Yaxşı, bunların nədir fikri? Biz məhkəmə qərarlarımız var, ora qeydiyyatı, şəxsən mənim orada pasport qeydiyyatım var. Məhkəmə, hal-hazırda da davam edir. Məhkəmə qərarı var ki, qaçqın çıxarılmalıdır. Suraxan rayonu icra propasiya şöbəsinə gedirsən, icraçı da deyirsən, icraçı Rauf deyir ki, mənim sözüm deyir, rəisin yanında vozluqdur. Mən rəisimin qabağında doğuşanım. Bugünkü günü icraçı özünü doğuşan hiss eləyirsə, o mənim nə işimi düzəldəcək? Geçsin kolkosda yaşasa da, mən də bilim ki, iş düzəldir. Bizdə də elə həmin problemdir, bu sakinlərdir, hamısı binamızın sakinləridir. 26 ildir evi almışıq, kirələrdə sürürük. Birbaşa biz prezidentimizə müraciət elədik, onun xanımına, qızına müraciət elədik. Bizim işlərimizə o baxsın. Bu dövlət məmurları bir dənəsi baxmır. Heç kim baxmır. Sadəcə bizi yola verirlər ki, bugün gəl. Biz bura yığışan kimi o yandan tökürlər, polislər gəlirlər. Nə məqsəddən gəlirlər bura? Nə məqsəddən gəlirlər bura? Hamısı bax yoldaşları rəhmətə gedən qadınlar var. Hamısı yazıqlar gəlib. İnvalid olub qalıblar hamısı yerdə. Dövlət səviyyəsində işləmişik, növbəyə durmuşuq, ev almışıq. 26 ildir ev almışıq, order almışıq. Fakt order əlimizdədir, yaşayan başqalarıdır. Biz evimizdə yaşamırıq. Biz yandan maraqlansın da, gətirsin o kirə pullarını versin da, desin ki, ala, girə bilmirsən, qaçqını çıxardandan sonra gedərsən. Versin də kirə pulumuzu versin, biz də gedək yaşayaq. Niyə görə bizi belə süründürürlər? Bizim də qanımızda nə qədər qan var, gələcəkdə, gedəcəkdə. Nə qədər ki, o evimizə biz girməmişik. Belə olmaz axı. Başımızı aldadılar. Nəyə yığışıb siz? Nəyə yığışıb? Ha, yığışmışam. Mən prezidentin yerinə keçmək istəmirəm. Mən evim sürətini istəyirəm. 27 mərhələ göstərir. Yoldaşlar hamısı yığışıbdır. Baxın, görün, quldurlara oxşuyur bunlar. Adam utanır bunları. Özümüz də utanırıq gündə gəlib gedə bura. A qardaş, mən evimi verdə. Milyon dənə evlər tikilir. Qaçqın niyə görə çıxmır? Ona görə qaçqın evini satır. Evini satır, məmurlar da onları maraqlandırır. Hamısı maraqlandırır ki, oradan gəlir yəni. Bir dənə bağışlayın, başlayın, bir də söz deyim ki, bütün məmurlar çıxanda istəyir parlamentdən fərqli hamısı tutma da, hamı deyir ki, ölkə sabitliyi lazımdır. Elə də o, biz kimik ki? Biz terörist deyirik ki, biz də ölkənin sabitliyinə həmişə çalışırıq. Amma belə məmurlar, hansı ki bir məsələni 10 illərlə həll olmağına imkan yaratmırlarsa, deməli əsas, elə günahkar onlardır, təxribatçı onlardır, biz deyirik. Yenə deyirəm, təxribatçı onlardır. Çünki stabilliyi onlar pozurlar. Vaxtında qərarlar həyata keçsə, bu qədər şikayətlər olmaz, bu qədər narazılıqlar olmaz. Biz də oturaq rahat.
Amma iş orasındadır ki, yenə deyirəm ha, Nazirlər Kabinetinə gedirsən, məhkəmə qərarlarım var, prezident administrasiyası var. Bir dənə qalıb ki, korrupsiya idarəsi, bir də prokurorluq. O da pis masum, hələ bir işverən deyir ki, gedin bunun bütün işlərini açaq qoyaq ortaya. Müzəhmət çəkib işimizə hələ rəzunlardır. Nə vaxtasın bəli olacaq? Bu məsələ, bu problem həqiqətən mövcuddur. Bilirsiniz, bu problemin yaranmasının səbəbləri məlumdur. Ermənistan Azərbaycana təcavüzün nəticəsində bu problem, daşqınlıq və köçkünlük problemi yaranıbdır Azərbaycanda. Və o vaxtı, o qarışıq dövrdə Bakı şəhərinə üz tutmuş məcburi köçlərinin bir hissəsi hələ istifadəyə verilməmiş, yaxud da boş olan mənzillərdə müvəqqəti məskunlaşıblar. Hal-hazırda bizim dövlət komitəsində deməli 1500-ə yaxın deməli məcburi köçkünün vətəndaşların mənzilini zəbt eləməsi faktı məlumdur. Bunların yarısına qədərinin təxminən məhkəmə qərarları var. Vətəndaşlar mülkiyyət hüquqlarının bərpası üçün hüquq mühafizə orqanı, məhkəmə orqanlarına müraciət ediblər və məhkəmə orqanları da müvafiq dəyişik qərarlar çıxartıb, təbii ki, vətəndaşların xeyrinə. Dövlət proqramında həmin mənzil zəbt olunmuş, belə deyək, mənzillərdə müvəqqəti məskunlaşmış məcburi köçkünlərin köçürülməsi nəzərdə tutulubdur. Hal-hazırda, indiki vəziyyətdə, deməli, bilirsiniz, hər il yeni-yeni yaşayış qəsəbələri məcburi köçkünlər üçün istifadəyə verilir. Həmin qəsəbələrdə dövlət proqramına və bugünkü vəziyyətə uyğun olaraq ağır şəraitdə yaşayan, hələ də ağır şəraitdə yaşayan Fövqəladə Hallar Nazirliyinin qəzalı vəziyyətdə olduğu barədə rəy verdiyi tikililərdə, yataqxanalarda, ictimai binalarda yaşayan məcburi köçkünlər bu mərhələdə köçürürlər yeni mənzillərə. Bu proses davam edir. Bundan başqa məcburi köçkün olan şəhid ailələri, müharibə veteranları, milli qəhrəman ailələri də güzəşli qaydada mənzillərdən təmin olunurlar. Mənzilləri zəbt olmuş vətəndaşların mənzil hüququnun bərpası üçün də Dövlət Komitəsi öz üzərinə düşən işləri görür. Yəni, bu iş mütəmadidir. Daim onların siyahları hazırdır. Onlarla görüşlər keçirilir. Dövlət Komitəsinin rəhbərliyi tərəfindən qəbul olunurlar. Amma konkret məsələnin konkret həllinə gəldikdə bu mərhələli şəkildə həll olunacaqdır. Yəni, bu dövlət həmin məcburi köçkünləri də mərhələli şəkildə yeni mənzillərə köçürəcəkdir ki, vətəndaşlar öz uzun illər, söz düz deyirlər, haqlıdırlar, uzun müddət 26 ildən çoxdur ki, gözləyirlər ki, mənzilləri boşaldılsın. Biz Dövlət Komitəsində onların problemləri aydın şəkildə başa düşülür, dərk olunur və onlara kömək olunması üçün də yəni mənzillər, yeni mənzillər tikilir. Konkret müddət bugün demək sözün düzü mümkün deyil, amma mərhələli şəkildə onlara da yeni mənzillər, yəni zəbt olunmuş mənzillərdəki məcburi köçkünlər yeni mənzillərə köçürüləcək.